Azərbaycan-Türkiyə münasibətləri dövlətçilik tarixində ən yüksək mərhələsini yaşayır. Bu münasibətlərin əsası Heydər Əliyevin bir millət iki dövlət kəlamı, həmçinin Azərbaycan Prezidenti İlham Əliyev və Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğanın şəxsi dostluq və qardaşlıq münasibətlərinə görə daha da möhkəmlənir. 44 günlük vətən müharibəsi dövründə də Türkiyə Prezidentinin verdiyi bəyanatlar Azərbaycana mənəvi dəstək oldu və Azərbaycanı beynəlxalq təzyiqlərdən qorudu. Həmçinin böyük qələbəyə doğru inamla addımlamağa şərait yaratdı. 44 günlük vətən müharibəsi başladığı ilk andan etibarən Türkiyə Cumhuriyyətinin prezidenti hörmətli Rəcəb Tayyib Ərdoğan Azərbaycana qeyri-şərtsiz dəstəyini göstərdi və bu həm Türkiyə prezidentinin, həmçinin Türkiyə xalqının və bütün Türk vətəndaşlarının Azərbaycana dəstəyi demək idi. Nəticə etibarilə həmin ərəfədə Azərbaycana verilən siyasi, mənəvi dəstək 44 günlük vətən müharibəsinin gedişində Azərbaycanın daha inamla, daha ürəkli bu mübarizəni aparmasına kömək oldu. Həmçinin ermənilərin havadarlarının və bu prosesə müdaxilə etmək istəyən, müharibəni dayandırmaq istəyən qüvvələrə maneçilik törətdi. Nəticə itibarilə Azərbaycan 44 günlük vətən müharibəsində zəfər çaldı. Həmçinin biz unutmamalıyıq ki, 44 günlük vətən müharibəsinə qədər olan dövrdə Türkiyə Azərbaycana bütün sahələrdə öz dəstəyini göstərmiş və Azərbaycanın Avropanın enerji təhlükəsizliyində aktiv rol oynaya bilməsi üçün hər tərəfli dəstəyini göstərmişdi. Həmçinin Azərbaycanın regionun tranzit dövlətinə çevrilməsində də Türkiyənin rolu əvəzsizdir. Ulu öndər Heydər Əliyevin dediyi kimi, İki dövlət, bir millət deyimi son dövrdə daha da özünü sübut etdi və 44 günlük vətən müharibəsində də Azərbaycan öz zəfərini çalmaqla Türk-Azərbaycan münasibətlərinin daha da inkişaf etməsi, daha da irəli getməsi üçün yeni reallıqları yarada bildi. Məhz üç tərəfli bəyanatda əks olunduğu kimi Zəngəzur dəhlizinin, Zəngəzur koridorunun işə düşməsi ilə Azərbaycan və Türkiyə arasında iqtisadi münasibətlərin daha da inkişaf edəcəyinə biz əminliklə deyə bilərik və artıq Qarabağ, Şərqi Zəngəzur çıxarılan azad olunduqdan sonra məhz oraya rəsmi başqa bir dövlətin rəhbəri olaraq ilk Rəcəb Tayyib Ərdoğanın da səfər etməsi və Şuşa şəhərində Cənab Prezident İlham Əliyev və hörmətli Rəcəb Tayyib Ərdoğanın birlikdə Şuşa bəyannaməsini imzalaması Azərbaycan-Türkiyə münasibətlərində yeni bir səhifəni açmış oldu. Artıq Azərbaycan və Türkiyə həm də hərbi müttəfiq olaraq və bir-birlərinin suverenliyini, ərazi bütövlüyünü qorunmaq üçün bir öhdəlik götürdülər. Nəticə itibarilə artıq Azərbaycan regionda diktə edən söz sahibinə çevrilən bir dövlətdir və bu günlərin bir il keçməsinə baxmayaraq qısa bir müddət ərzində Füzulidə beynəlxalq aeroportun açılışının həyata keçirilməsi və ilk olaraq məhz hörmətli Rəcəb Tayyib Ərdoğanın buraya təşrif buyurması bu münasibətlərin daha da irəli gedəcəyinin mesajını verməkdədir və Azərbaycan-Türkiyə qardaşlığı tək iki dövlət üçün deyil, regionun bütün dövlətləri üçün faydalı bir əməkdaşlıqdır, əlaqədir, münasibətlərdir və hər iki dövlət birlikdə bütün region xalqlarının, region dövlətlərinin inkişafına xidmət etmiş olacaqdır. Türkiyə həmçinin tranzit layihələrini, işğal altındakı torpaqlarımızın azad olunmasından sonra yenidən qurulmasında da daim Azərbaycanın yanında oldu. Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğanın Azərbaycana, Füzuli beynəlxalq hava limanının açılışına gəlməsi hər iki ölkənin gələcək inkişafı üçün növbəti mühüm addımdır. Azərbaycan-Türkiyə arasında əlaqələr son illər daha da inkişaf etməkdədir. Bu əlaqələrin təməli Ulu Öndər Heydəliyev tərəfindən qoyulmuşdu və sonrakı dövrdə də müstəqillik dövründə Azərbaycan inkişaf etdikcə bu əlaqələr də daha da inkişaf etdi. Və xüsusilə də vətən müharibəsi dövründə Türkiyə Azərbaycana siyasi və mənəvi dəstəyini nümayiş etdirdi. Türkiyənin hakimiyyəti, siyasi partiyaları, ümumiyyətlə Türkiyə ictimaiyyəti hər zaman Azərbaycan xalqının yanında oldu. Azərbaycan xalqının hərbi dəstəyə, maddi dəstəyə ehtiyacı yox idi.
bizim daha çox siyasi dəstəyə ehtiyacımız var idi. Azərbaycan ordusu kifayət qədər peşəkar orduydu. Azərbaycanın iqtisadi imkanları müharibəni aparmağa icazə verirdi. Ancaq Ermənistanın havadarları Azərbaycana təzyiq etməyə cəhd edirdilər. Bu baxımdan Türkiyənin vətən müharibəsində Azərbaycana dəstəyi xüsusi önəm daşıyırdı. Və qeyd etdiyimiz kimi Türkiyə Azərbaycanın yanında oldu. Bugünkü səfərlə artıq Türkiyə Prezidentinin Azərbaycana üçüncü səfəridir və öncəki səfərlərdə də Türkiyə Prezidenti Azərbaycana öz dəstəyini açıq şəkildə nümayiş etdirmişdi, bildirmişdi. Bu vətən müharibəsində qələbədən sonra keçirilən Bakının mərkəzindəki hərbi paradda Türkiyə Prezidentinin çıxışını biz yaxşı xatırlayırıq və növbəti səfərdə Şuşa bəyannaməsinin imzalanması, Şuşaya səfər, orada bəyanatların verilməsi də Azərbaycanın Qarabağda əldə etdiyi zəfərin güclənməsinə öz tövbəsini verdi və bugün Füzuli Havalimanının açılması, Füzulinin artıq beynəlxalq şəhərə çevrilməsi, Qarabağda aparılan quruculuq bərpa işlərində Türk şirkətlərinin aktiv iştirakı, Türkiyə Prezidentinin Füzuliyə səfəri də Azərbaycanın növbəti dəstək mahiyyəti daşıyır. Qeyd edək ki, Türkiyə Prezidenti Recep Tayyip Erdoğan bugün Azərbaycana səfər edib. Hər iki dövlət başçısı Füzuli və Zəngilanda bir sıra mühüm infrastruktur obyektlərinin açılışında iştirak ediblər.